Bugün Beynəlxalq Mətbuat Mərkəzində kütləvi informasiya vasitələrinin rəhbərlərinin Azərbaycan Respublikası Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı ilə görüş keçirilib. Tədbirdə Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, Mətbuat Şurasının sədri Əflatun Amaşov, ölkə mediasının baş redaktorları və kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak ediblər. Milli mənəvi və dini dəyərlər, tarixlik və müasirlik mövzusundakı görüşdə Azərbaycan dövlətinin dinlə bağlı siyasətinin müxtəlif aspektlərini aydınlıq gətirilib, ölkədə dini tolerantlığın vəziyyəti təhlil olunub, həmçinin mövcud istiqamətdə kütləvi informasiya vasitələri və jurnalist təşkilatlarının üzərinə düşən vəzifələr barədə söhbət açılıb, qarşılıqlı maraq doğuran məsələlərə aydınlıq gətirilib. Mətbuat Şurasının sədri Əflatun Amaşov bildirib ki, şura mütəmadi olaraq dövlət qurumlarının rəhbərlərinin media rəhbərləri ilə görüşlərini təşkil etməkdədir. Sonuncu belə görüş bu il aprelin 8-də Mədəniyyət və Turizm Naziri Əbülfaz Qarayevlə keçirilib. Əflatun Amaşov deyib ki, əgər milli mənəvi və dini dəyərlərin tarixi nə qədər qədimdirsə, əhatəlidirsə, deməli, həmin xalq da bir o qədər zəngindir. Azərbaycan tolerant bir ölkədir. Azərbaycanda əsrlər boyu müxtəlif dinə mənsub olan insanlar birgə yaşayıblar, xarici düşmənlərdən qorunublar. Dini qurumlarla iş üzrə dövlət komitəsinin sədri Mübariz Qurbanlı diqqətə çatırıb ki, bugün Azərbaycanda mətbuatın, qəzetlərin, televiziyaların, internet saytlarının ictimai rəyin formalaşmasında çox böyük yeri və rolu var. Biz dini komitənin rəhbərliyi olaraq mətbuat üçün açıq bir qurumuq. Mübariz Qurbanlı Azərbaycanda xristianlığa aid kiçik təriqətlər yaymaq istəyənlərə səslənərək deyib ki, burada sizə yer yoxdur. Azərbaycanda mətbuatın, qəzetlərin, televiziyaların, internet saytlarının ictimaiyyənin formalaşmasında çox böyük bir rolu var. Biz bütün komitənin rəhbərliyi olaraq mətbuat üçün açıq bir qurumu istənilən mətbuat nümayəndəsini hər zaman qəbul etməyə hazır olmuşuq. Bundan sonra da hazır olacağıq. Azərbaycan qəzetinin baş redaktoru Millət Vəkili Bəxtiyar Sadıqov qeyd edib ki, müstəqilimizin bəxş etdiyi ən böyük nemətlərdən biri də odur ki, biz Allahımızla sərbəst şəkildə ibadət etmək, onunla təmasa girmək imkanı qazandıq. Vurğulanıb ki, din mənəviyyat məsələsidir. Bizim milli mənəvi dəyərlərimizin bir qismi də dini dəyərlərin formasında yaşayır. Müstəqilliyi bizə bəxş etdiyi ən böyük nemətlərdən geri qaytardığı nemətlərdən biri də odur ki, biz Allahımızla sərbəst şəkildə ibadət etmək, onun təması girmək imkanı qazandı. Bilirsiniz, Sovet hökuməti ateist cəmiyyət idi, Allahsız bir cəmiyyət idi və bizə elmi ateizm dərsi də keçirdilər. Yadımdan bir zaçot verəndən sonra mənim dostlarımdan biri bir də gördüm, çağırdım mənim yanıma, gəl, sən şahid ol mənim yanıma, nədir? Allah qələb eləmişəm, başını başa döymüşəm, qiymət almaq üçün, mən demişəm, Allah yoxdur. Mən də onun yanına dedim, Allah, mən də nəzərə al, qiymətə görə eləmişəm. Yəni, bunun başqa yolu yoxdur. Bizə oxudur buna, dedilər. Daha sonra 525-ci qəzetin baş redaktoru Rəşad Məcid, Yeni Azərbaycan Partiyasının Siyasi Şurasının üzvü, 2 Sahil qəzetinin baş redaktoru Vüqar Əmzadə, Yeni Azərbaycan qəzetinin baş redaktoru Hikmət Babaoğlu çıxış edərək bu kimi görüşlərin əhəmiyyətini yüksək dəyərləndiriblər. Vurğulanıb ki, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsi gənclərin radikal dini təriqətlərdən uzaq olması üçün onlar arasında maarifləndirmə işini daha da gücləndirməlidir. Səs Media qrupunun rəhbəri Bəhruz Quliyev isə nitqində bildirib ki, həm hüquqi baza, həm də cəmiyyətin maarifləndirilməsi onu aparır ki, faktiki olaraq Azərbaycanda yeni bir dini model yaranır. Bəhruz Quliyevin sözlərinə görə, bəzi məqamlarda tövsiyələrin hansısa formada yerinə yetirmək üçün mollaların, məclis aparan kontingentin üzərində işləmək lazımdır. Siz bu komitəyə rəhbərlik elədiyiniz dövrlərdə təsis gedir. Yəni, həm hüquqi baza və həm də cəmiyyətin maarifləndirilməsi olaraq aparır ki, faktiki olaraq Azərbaycanda yeni bir dini model yaranır. Yəni, bu modelinə Türk modeli deyil, nə İran modeli deyil, nə Qərb modeli deyil, yəni, belə bir forma, məsələ verirəm ki, nə vaxt başlaşılacaq? Yəni, bu həqiqətən də Azərbaycan dini modeli. Yəni, bunun içində din alimlərinin yerinə yetirilməsi, eyni zamanda məclislərin yerinə yetirilməsi, bu, var yazılan qanunlar, var yazılmayan qanunlar. Yəni, siz bəzi məsələlərdə tövsiyələr edirsiniz, amma hesab edirəm ki, bəzi məqamlarda tövsiyələri
belə deyil, hansısa formada yedirtmək üçün öncə belə bütün mollaların bu məclis aparan kontingentin üstündə işləmək lazımdır. Ona görə ki, məsələn, Naxçıvanda belə bir model var, qarqalıqda deyilir, siz özünüzə Naxçıvan modelini deyiriz. Məsələn, Naxçıvanda molla əgər məclisə çağırılırsa, yalnız yerli məclislərdən çağırılır və onlar da elmli, təhsil almış və Azərbaycanın həqiqətən də belə deyək, yeni modeli üstündə, dini modeli üstündə fikirləşən mollalardır və onların da apardığı söhbətlər yalnız vətənin, xalqın, dövlətin dövlətçiliyi verilədir. Görüşə diskusiya şəklində yekun vurulub. Ceynur Asimoğlu, Orxan Elxanlı, Cabir Məmmədov, Səs TV.